Qəhrəmanlıqın möcüzlük təsirləri. Avtori: Hacı Əkbər Məhəmməd Niyaz. İnsaniyyət tərəqqiləş və bilim iliş çəriyanda şeylərini qarmı-qarşı mənis bilən tonuş usulunu bayqab çıxıb, kün sürü olunlaşdırğan. Bundaq uslubnun sihri gücü hazırmı öz təsirini yoxdub qoyğun yox. Aq-qara, dost-düşmən, həq-nahəq, adalət-zulum, mərifət-cəhalət, muhabbet, nefret, tatlık, açık, yumuşak, katlık, uzun, kıska, katarlık hukumlar fakat karmı-karşısı bilen birlik elgendiler, esli mənisini tihimi uçuk, inik, roşen, körsüp yereleydi. Şu katarda kahramanlık atalğısı mı karmı-karşı mənis bulan satkulluk bilen öz ifadesini tihim toluq tapıdı. Ondaq da kahramanlık digen nime satkullukçu? Birinci, kahramanlık ve satkulluk. Маңа бір қәһарманны көрсеткен, мен саңа бір трагедия езіп бермен. Фейскот Фетестерат. Қәһарманлық инсаният білен білі апырды болған идея вә әркет тұр. О, кәң мәндін іліп итқанда, инсанланың өздің мәвжудлығы, қаммет қарашыларыны қолдайдыған әркетләнің бір өрнәктік өлчем шекілді намайын болышыны көрсетуді. O insanların mövcudluğu, bəxt saadeti, tinic asayişliğe zic bağlanğad. İnsanlar özünün mövcudluğunu qoğulğucularını qəhrman dəb ataydı. Onunğa hörmət bildirdi, onu uluqlaydı, hətta onunğa çoxundu. Səbəb şü ki, qəhrmanlıq, arqılıq, milli mövcudluq qoğuldu. Əxlaqi qaraşlar qayda müayənləşdirildi. Yeni hərəkət mizanı meydana gəlidi və asanlıqca yoqalmaydığan mənəvi miras sübütüdə əvladdan əvladqa davamlaşıdı. Özünü qoğdaş insandiki ən tüpki biologilik qozğılışdır. Qəhrmanlıq, yəni bir nöqtədən qorquç bilən ən yüşürün şəkildə alaqlı sicəriyandır. Qəhrmanlıq bilən qorquç bir-birigə bağlanğan. Qorqunç bolmaydıkən qəhrmanlıq bolmaydı. Qəhrmanlıq bolmaydıkən adam məngü qorqunç içində ya ki arqığa çəkindi, ya ki asta-asta halaq boludu. Qorqunç həmmədə ortaq həyat qılışdiki tüpki psixikalitlərinin biri bolsa, qəhrmanlıq xətər aldıda faqat bir qanç adamla namayan qılalaydıqan təvqulladı hərəkət özünü beğişləş və bədəl töləşdür. Qəhrmanlıq, qorqunç bütünlə yoxalığa vaqtda barlıq kildiğən pəvqulladı pəzilət ya ki hərkətin əməz, bəlki qorquşdun halqıqan yeni bir mənzilgi yetişikə özünü beğişləş və onun üçün bədəl tölə şərkətin körstüdü. Qəhrmanlıq, itkilik nöqtədən elib etqanda, yaxşılıqnın insan hərkət arqılıq qaydı mükəmməl trozuluşu aşqarınışdır. O, nukul halda Brown'un cismani qabiliyet ve kudret cihetinin başkalarının üstün turuşu emez, belki tıxın mühimi, əxlaqi kımmetini yaratış ve kayda muayyelleştiriş için bedel töleşte başkalarının üstün turuşunu gösterdi. O, insaniyetinin yakışlık haqqadaki arzularının realistada mühim rol oynaydı. Qəhrmanlıqın karım-karşı məndeki sözü korkunç ya ki korkunçaklık bulmasın, belki satqılıqdır. Elbette. Adətdə kişilər qəhrmanlıq bilən qorxunçaqlıqını bir-birigə qarım-qarşı mənlik söz və hərəkətlər sübtədə düşündü. Məsələn, kişilər yürəklik, dadıl, qorxumsuz, xətərgi təvəkkül qılalaydıqan, hətta ölüm göyüzünə aləydıqan kişilərini qəhrman dəb qarsa, yürəksiz, diliğul, uşaq hesabatçı, xətərdən qaçılıqan kişilərini qorxunçaq dəb tıllaydı. Psixologiya nöqtəsindən elib etqanda, qəhrmanlıq bilən qorxunç bir-bir bilən çoğunqor münasibət qurğan. Xuddi heç qandaq bir qəhrmanlıq qorxuşdan mutlaq ayrılmagandak, heç qandaq bir qorxuşmu qəhrmanlıqsız halqış yasayalmaydı. Qəhrmanlıq, məyin qays usul ifadələnmisin, o mundaq bir trən psixik təsinin başqırış astıdı buludu. Adamın bu dünyadaki ən ibtidai qorxuşunu yeniş və ruhi asayişliğe erişiş, qəhrmanlıq həm taşqı dünyadan kildiğən, həm kollektiv ansızlıqdaki veyran qılıqçı küşlərdən kildiğən qorxuşunu yenişdi ibarət. Özünü qoğdaş mexanizmdir. Satqulluq, xainlıq, milli münafıqlıq haqqada ilgiri təfsi toxtılıb olğaşqa qayt toxtılışını zörür tapmadıq. İşkinci, bizgi qanda qəhrmanlar kerek?
Yuqorqa sualga duch kelganlar damallıqqa dal toğra ölçemlik javobni berilmagan taqdirdimi, har halda hozirgidek momatliq paytirotgan xalqimizning ahvolini o'zining til bilan tasvirligisiz nomus qipatganligini ko'zitib bo'lsinmi, quduqmayla. Bizga xalqimizni qutqizib, ularga Xudo bergan vazkechilmas huquqlarni qaytirib elib, bizni tugmas ar nomusni qo'ygan dushmandan hisob ololaydigan, hibbat nomusimizni yuyishimizga yo'l ochadigan boshlamchi qahramon kerak. Dep kesip cevap verilmiş mümkün. Navada onçilik derecede kalısı içilmeğallar ve hazırki iğir krizisini tuluk iskımeğallar bolsa, özünün şahsi istek arzularını emel aşırı bir gallarını kahraman dep tonuş mümkün. Ondaqtı bizgi zadı kanda kahramanlar gerek. Yığınca 150 yılda otturu çıkan cesur kahramanlar bilen peskeş satkulla otturustuğu küreşten nimiçün köp salı halkımız ve cesaretli kahramanlarımız sanicette hessi az bulgan düşmen toku yürek satkulla terbilin uda mağlup kılındı. Bunun sırrı nime? Yukarıki suallarga ölçemlik cevap tapan günümüz hazırgıcı özgermeyi devam kılıvatkan bu açıq reallıqnın tüptün özülkesil özgürüşü başlayan günümüzdür. Şunlaşqa, biz 150 yıldın bu yankı oxşeş tekrarlanan hadise şəxslərini bir qor əsləb ötüş arqılıq yuqarıqı mühim suallarga ölçəmlik cavab tipişqa urunub baqımız. 1. Paciyanın başlanışı, İli Taranc Sultanlığının yutulunuşu və Qaşqar dövlətinin qurbanlıq qılınışı. 1864-cü ili öktəbirdə Sadır Pılvan qozğan zor qozğılaq nəticəsində Manjuların vətənimizdəki işğaliyyətçi aparatı bolğan 102 illik Eli General Məhkəməsi bitişik bolub, Tayanç bazisi Kürə qaləsi 1867-ci ili xalqımız qoluğa ötdi. Biroq bir qism kelgündə aldamçılar və təslimçilər özara til biriktirib qozlağının ən qabil yolbaşçılardan Əmir Abdurusul Şahibək, Pişqadəmlərdən Mazdəmxan Hikim və başqa sərkərdələrini qəsləb öldürüb, keyinki 3 yıldıla 10-dan artıq sultan almaşdı. Bu zor siyasi davalgoşunu pırsat bilgen Çar Rusiya tizlikten Manjular kaldırgan zor boşluğunu 1867 yılı iyonda Türkistan Harbi Gubernatorluğunda kuruş arqılıq toluqlap, Merkezi Asiyadaki yaş ve davalgıp durgan ili sultanlığını Xuddi Qoqan, Xiva ve Buxara xanlıqlarına oxşaş biqinni qılıb almaqçı boldu. Çar Rusiya dəstəbdə əlaxanını sınab baxış üçün 1869 yılı mayda Muz Davanını işğal qılıb aldı. Xalqımızdan qaqşat qüssər beygəndən kən bir məzgil fürsət kütdi. 1870-ci ili yerin padişah Kaufman Əlaxan Sultanın Şivə xotini Suha Sarıxanın katibi Fuşəndin hərbi məxbiyyəti tapşırılıb, Mənçin xalqının elini vakaltan besiveli şəqqədiki təlifini görüb yayırab getkən. Təliyyə uzaq ötməylə ulanın təvəsdiki Qazaq Alban qəbilisi ili sultandın panahlıq diləb gəlgən. Bunu fürsət bilgən 7 su hakimi General Kolpakovski Əlaxanğa qatdıq ultimatum tapşırıb qazaqlarını tələb qılğan. Əlaxan xun töləşini utdırıq qoyğanda oruslar rədd qılğan. Aqvət dünyadaki 300 yıllıq qeyri cəhangir Çar Rusiya bilən yeni müstəqil bolğan ili sultanlığı bir meydan təngsiz uruşa kirgən. Xalqımız oruslarını heyran qaldırıb o da 3 qıtım qatdıq məğlub qılğan. Sadır Palvan bilen Tokalak Serdar saklavatkan aldın kısablarını büsüp ödelmegen oruslar təslimçi Beşirbek təmildigen hərbi məxbiyyatik asasen sultanın küçünü Muzart davanığa qartıp koyup Astırt'ın yuqırkı işki müdafiye liniyesini ayınıp ötüp 1871 yılda Olcı şəhərini işğal kılıp olgan. Oruslarının bunca aldırıp getişi bir karamasıydı. Çünkü şerh tarafta 1871 yılı yanvarda Turpan bilen ürümcideki Xtay Peres Tungallarını tencetip, garipki yürüyüş kılgan bədövletinin koşuluşu Manas'a yetip gelgen idi. İki Uyğur dövdünün birleşilişinden bekerek endikken Orus generalleri barlıq küçünü işgisilip ili sultanlıqını özü koşu olgan. Tarım Vadisi, Turpan, Beşbalıq və Manasını tizgiligən Bədövlət Çar Rusiyanın Mərkəzi Asiyadaki ən çox birdən-bir rəqibi ayrılıb qaldı. Çünki Qoqan və Buxara xanlıqının istiqbalından ümid üzgən ən sərxil ərbablar və siyasətvazlar onun ətrafına toplanışqa başlayan idi. Texim yaman bolğını Bədövlət Çar Rusiyanın əşəddi rəqibi Osmaniya dövlətinə bəyət qılıb qalmay, Böyük Britaniya bilən mü yaxınlaşıb getgən idi. Oruslar öz aldığı yutu olaydı ise, həm Əngiliyanın tosqılıqı və işğal qılğan Qoqan və Buxara ahalısının isyan götürüşdən ənsər etdi. Arıq səb təminatımı ölçəm yutuşmaydı.
halkılıq paytda Uruslarının baş arqını Zozuntan həl qıldı. Zozuntanın təliyi üçüncülük onkəldi ki, 1877-ci il 22-ci aprel qozğalğan Çar Rusiya Osmanilar Urşi həm Əngiliyə, həm Çar Rusiyanın bədələtdən vaz keçişi və düşməngi ayrılıb qalış bilən tügəlləndi. Bir yıldan beri tüzük uruş qılmay fürsət kütkən Zozuntan axırı bədələtə qol saldı. 1877-ci il 14-ci may Zozuntan qoşunu Turpanı yüreklik qorşıb alğan. Amma bədələt nim üçündür oğlu Haqqulbəy bilən Hekimxan törünü Turpanın qarı şəhərə çəkinişki buyurğan. Onlarmı nailəc 30 yılı yetkidək açdıq və otun samanğı ot qoyub berib çəkingən. Biraq bədələtnin qazibidən qorqub körlüq barğılı cürət qılalmağan. Bədələt mü tuyuqsızla 29-cı may qaza qılğan. Nəticədə 6-cı iyun körlüki Qashqariya qoşunu Hekimxan törəmni padişah qılıb tikdigən. Qashqardiki bədələtinin çoğ oğlu Bekulbek törəmini itiraf qılmay, Aqsuğa yürüş qılğan. Aqibət iki tərəf uruşub, iğir çıxım yeb, bir qismi üç turpan arqılıq Qoqanğa getgən. Bu çağda Niyaz Hekimbekmi toplan götürüp, Xotanda müstəqillik çakalıqan. Şündaq qılıb, Uyğur tarixinin açıq qanlıq səhifələri qaytadan başlanğan. Ən axırqı Türkistan hərbi gubernatoru Kropotkin Qashqariya namlıq kitabının ən axırı qurlarını mono məzmunlar bilan axırlaşdırğan. Yaqında məlum bolğan axbaratlara qaraganda Xitaylar əndi Qashqariya əhalisiga yumşaq qolluq qilishni toxtatqan. Bunun orniga həddi hisabsız alvan yasaq, haşar səysə, türlük tümən baj, qalli paraqlarını xalqa yükləyən. Ölüm cəzası beriş yəni yavaşdan yol qoyulğan. Xalq içində Xitaylar qarşı narazılıq sadaları gündən günə ulğayışqa başlanğan. Nurgun kişilər Bədəvlət Yaqub bəyni qaytadan həsrət bilən əsləyən. 2-ci. Paziyanın ravacı. Tunca milli cümhuriyyətimizin əcinisi ximirlişi. Həmmə iləngə məlum bulğandək, miladi 1918-ci ili 30-cü öktəbir Osman İmperisi Antanta dövlətləri bilən kilişim düzüb, məğlub bulğanı hesabda 1-ci dünya uruşdan çıxdı. 1919-cı ildən başlayıb, onun Qərbi Asiya, Şimal Afrika və Balqandakı zəmiləri müstəmləkə düşüb qaldı. Hətta dövlətinin yürgü bolğan Anatoliya mı, Əngiliya, Fransiya, İtaliya, Qrisiyanın işğalığı duç gəldi. 1919-cı ildən başlayıb, 1923-cı il sentyabrə qədər müstəqillik uruş qılan Türkiyə, axırı şu il 29-cı oktyabr Türkiyə namında dövlət qurdu. Bunundan çöçügen Sovet İttifaqı Stalin bir keçidilə sızıb çıqqan yeni xəritə əsasında əsildəki Türkistan Avtonom Cumhuriyyətini 5 ittifaqdaş uşaq cumhuriyyətə parçalab 1924-cü ilin 5-ci iyul qanun çıxırıb Türkistan namını məni qılıb Otrasiya namına özgərtdi. Gerçi Ənvər Paşa 1922-ci il avqustda etibitilgən bolsun, biraq o başlığan azad turan quruş yolu qolğa alğan basmıçılar dəb atalğan Mərkəzi Asiya ərgillik cançıları Saq 10 yıl Sovet Qızıl Armiyasının 200 min kişi qoşuna qarşı can qılıb, 1932-ci ili ən axırqı bir türküm qaldı qurallıqlar Atoş və Qashqar dağlarına çəkindi. Vətənimizdə 1931-ci ili fevralda Qomuldan başlanğan qozğulaq nəticəsində 1933-ci ilə gəlgəndə Uyğurlarını əsas qılğan Milli Müstəqillik İnqilabı tuluq qalbi qılıb 1933-ci il 12-ci noyabr Sovet Damullamının danalıq bilən hər qaysı qurallıq qruhlarını birləşdirib Qashqarda Osman İmperiyası yıqılğandan kəyinki tunca Türk İslam Cumhuriyyətini quruş bilən tamamlandı. Hijriya 1352-ci il Rəcəbinin 24-cü günü yekşənbə. 1933-ci il 12-ci noyabr Qashqar şəhərində tunca cümhuriyyətimiz bolğan Şərqi Türkistan İslam Cümhuriyyəti quruldu. Onun dövlət armiyası addi qurallar bilan qurullanğan Xotan əskərləri. Təmir Sıcağından qalğan əskərlər, Sabit Damullam atışdı təşkil edən yerlik əskərlər, Osman Əlinin qırğız qismi, Sitovaldıcanın özbek qismi, Otur Asiyadan Qashqarqa keçib kelgan pishqadam təcrübəlik əskərlər bulub Yusufjan Qurbişi, Tümənbişi bolğanların hərbi unvanı, qurallı qismlərin qomandanı idi. 1934-cü il yanvarda Xojiniyaz Haji 1500 sərxil əskəri bilan Qashqarqa kirgəndən kən dövlət armiyasının küçü texim açdı. Biroq yeligər Yusufjan yeni şəhərni elib uruşca axırlaşsa, vəzifistin qaldırılışdan ənsirib, uruşunu qəsdən kəyniki sozub, məxbi halda tüngallarını aşıq bilən təminləb turğanlıqdan yeni şəhər vaxtıda ilinmidi.
Aqibat 1934 yılı 6 fevral Majongyun yeni şehirdeki Tongallarını kutluyuş için evetken mafiyin kısmı Gomindan'ın ilgar kuralları bilen katlıq can kılıp Cumhuriyet armiyesini tarmar kılıp Kaşqarını işgal kılgan. Sabit Damullam hükümetini Yeñsarğa köçürüp ketken ätisi Yusupjanğa Qaraşlıq Qoçqarbay qatarlıqlar Tongallarının atışqa bulançılıqqa çıkıp ketken fırsızın paylanıp yerim gün Kaşqarını egelleydi. Bırak tızlı kaytıp gelgen Tongallar şehirge bastırıp girip 3 gün bandit tazlaşnamıda katliam payda kılıp 10 mıldın uşuq şehir ahalısı kırıp taştaydı. Hatta Angliyanın Kaşqarlı konsulunun hotini Makartini hanımı eğir yarlandı. Yeñsarda bu vaqadan haber tapqan Sabit Damullam Adliya ministri Zirif Qarajin bilen kengeşip vaqaga sebepçi bolgan Yusupjanni çaqırtdı. Yusupjan tuluq tayyarlıq bilen Damullamning ayiblishini jimjit qabul qildi. Axırda Damullam taharat ilishpansda hujurdan chiqib ketdi. Arqadilla bir xotallik amir quralni betlab hujurga kirib, qo'lingni ko'tar deb buyruq qildi. Lekin allo burun quralni tayyor qilib turgan Yusupjan avval o'q chiqarib amirni itib etib dahlizni chiqib qochdi. Yeñsar sepiliga chiqib askarlarini to'playdi. Shuning bilan uni quralsizlantirish mag'lub bo'ldi. Biroq Sabit Damullam uni vazifasini ilib tashlash uchun yana bir qur besh yetib olganga buyruq berdi. Dəl şübəyitlərdə Tongallar Yeñsarğa kən küləmdə hücum qıldı. Yusupjan öz qoşununu saxlab qılış üçün açlıq əgiliş bahanəsi ilə Yeñsardan çıxıb getdi. Yolda Tongallardan əğir zərbə yeyib şu bahanədə Taşmılıqqa qaçıb getdi. 1934-cü ilin martdan başlayıb Tongalların hücumu küçüyüb getkəşkə Sabit Damullam paytaxtını Yagan köçürdü. Mahmud Muhiti Damullamni muhafizat qilib apirib qo'yib, Yeñsarga qaytib kelib, Akovka amirlarni Yakenga chekinishga dalolat qildi. Chunki o'q dorlar tugan Xotan askarlari bo'lsa, asosiy cho'moq, qilich va nayzalar bilan qurollangan edi. Biroq Tongallarning qulda Gomindanning ilg'ar qurollari, Qashqardagi Madotaydan qolgan zapas qurollari bor edi. Kuch farqi zo'r bo'lgachqa uzoqqacha bardashlik bergili bo'lmaydi. Amma Muhammad İmin Buğra'nın inleri adaqca Yeñsar sipili bilen billi bulduğalıqını eytip rət qıldı. Neticede Mamız Sıcan Yagenge çekindi. 26 Mart, əmirlər Qurban Heyt namız oquatqanda Tongallar Yeñsar sipilini işğal qılıb aldı. Aqibat Qurban Heyt günü Yeñsar xotallik şehitlərinin qalları bilen boyaldı. Barlıq qoşun şehit boldı. Stalin'ın qatma-qat besimi, bir tərəfdən Xojiniyaz hacini Şeñsay bilen qaytı birleşke qıstışı, yeni bir tərəfdən Tongallarni Cumhuriyet qoşulları və Xotan İslam hükümetdeki hücum qılışqa küş görüş nəticisində inqilab rəhbərləri arsığa dəz getdi. Aprilda Xojiniyaz hacı yəkən gilib Soğut tərəfdən tüzgən 12 madlıq kilişimini yeni münazir qıldı. Neticede bu kilişim rət qılınıb, Xojiniyaz hacı ya vəzifisini istifa veriş, ya kilişimini bikar qılış, ya ki Cumhuriyet hükümetini bikar qılış dibarət 3 tıllaş arsıdı qaldı. Gerçi inlerinin xəbirini anlab tızdın yəkən kəlgən Muhammed İmin Buğra köp küçügən bolsumu, bıraq halakətlik açıq tağdırının aldın alalmıdı. Xojiniyaz hacini tınıç halda quralsızlandırıb, barlıq qoşunni Yeñsardan kildiğan Tongallar qarşı qayt təşkilləş pikiri rət qılış quçurğandan kiyin, Xojiniyaz hacı öz qoşunları caylaşqan qazarmığa çıxıb getdi. Əhvalın çataqın pəmligən Muhammed Buğra Sabit Damullamni billi Xotanga qaytib ketishga dəvət qıldı. Biroq Damullam yenə rət qıldı. Damullam axırgıca Cumhuriyet bilen billi bulışını tanlıqan idi. Şunda qılıb 1934-cü ilin 13-cü aprel Cümə Sabit Damullam başlıq Qolluq Cumhuriyet rəhbərləri tutqun qılındı. Muhammed İmin Buğra bu çağda qağılıq çekinib ketgan idi. Yakendeki bu ciddi özgürüşler derhal Tongallarının diqqətini tartdı. Şun bilen Yakende yegan halda qalgan Xojiniyaz hacı tənkilənməsini pəmləb Yakendin Maralbeşi qarab qaçdı. Amma Tongallar yerim yolda yetişilib qural yaraq və tögiləni bulub aldı. Bunundan tulum xorluq hiss qılğan Mamız Sıcan qural yaraqlarını qaytırılış üçün hacini Aqsoq yolu silib etib məxfi halda Tongallarının izığı düşdü. Dərvaq onlar bir kəndi aram ilib atqanda tuyuqsuz hücum qılıb barlıq nərslərini qaytırıb aldı. Onundan başqa xeyli qurallar və maddi əşyalarını olca aldı. Tongallar yəkəngi qaçıb getdi. Yuqurqı qılaymı qancıqda Sabit Damullam, Zırıq Qaracim və Sultan Beylər putqulda tağaq bulğalıqdın yıqın ətrafdiki yolğulluqda panahlanğan idi.
Xojiniyaz Hacı olan tapılmay Tungallarga əsirge düşkən oxşaydı dəb Aqsuğa qarab gediyivədi. Bir məkitlik oğuçı kişi damınlamlarını üyüge apırıb kişərlərini paçaqlap taşıldı. Ədisi cümə günü bulğaşqa sabit damınlam axırqı cüməni Muşi kəndi oxumaqçı boldı. Şunda qılıb hazırgıca bir qıtımı cümə oxulub baxmağın xilvət kəndiddə tuncu qıtım tarixi xarakterliq cümə namazı oxuldu. Bu dəl 1353-ci ili Muharrəmin 7-ci günü, 1934-ci ili 20-ci aprel idi. Avam tənli duağı qıl götürdü. Natnış mihmanlarını tunumusu mu olanın adetki kişilərin əməsliqini his qılışdı. Cümədən kin sabit damınlam cəmaatından birin-bir vidalaşqan ikin qaytı kənaş ötküzüb ondaq dedi. Hacimnin boyunu Stalinin qoldu bağlaqda. Əgər biz cinimizni elib qaçsaq, Hacimnin qalısı gedidu. Nimil degen bilən Hacim köpünü görgən, əmdi oruç təcrübəsi var. Hayat qalsa, haman qaytı baş götürüb çıxıb, əl yurtqa iki çıxalaydı. Amma biz onda qılalmaymız. Şonlaşqa, mən Xojiniyaz Hacinin kəndini yetişib, özümünü qurban qılıb, onun qalısını saqlap qalmaqçı. Sizlər qanda qılıslar, dəb sual taşlıqan. Zərif qaracım qoşulub, billi bardağın boğan Sultan Bəg, Buğra Həzirtin bilən cəmb olub, nimi qılışını qarar qılay dəb qoşlaşqan. Oğçı sabit damılamını xotengi salamət yetkizib qoyduğalıqını eytib, köp nəsiyyət qılığan bolsumu, bıraq damılam qarardın yanmağan. Axırda oğçı iki eşək tipib damılamını sağ salamət Aqsudiki Xojiniyaz Hacı bilən uçuraşdırış üçün yol başlap mağan. 1934-ci 27-ci aprel cümə sabit damılamlar Xojiniyaz Hacı'a yetişib alğan.